Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Ağdam rayonunda yol tikintisi zamanı mina partlaşı olub. Ekskavatorun tank əleyhinə minaya düşməsi nəticəsində Sumqayıt şəhər sakini 1972-ci il təvəllüdlü Ağayev Zəfər Yunis oğlu müxtəlif dərəcəli xəsarətlər alıb. Zəfər Ağayev Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. İranın Azərbaycanla sərhəddə xüsusilə də indiki əsas məqamda Ermənistanın revanşist iddialarından dalana dirəndiyi və İravandan yalvarış mesajlarından səsləndiyi bir zaman kəsiyində hərbi təlimlər keçirməsinə yaxşı halda məğlub ölkəyə dəstək kimi qiymətləndirmək olar və təbii ki, bu Azərbaycan Respublikasına qarşı dost olmayan münasibətin göstəricisidir. Doğrudur, İravan beynəlxalq təcrübəyə uyğun olaraq Azərbaycanla sərhəd yan ərazilərdə keçirilən hərbi təlimlərlə bağlı rəsmi Bakını məlumatlandırıb və bəyan edib ki, təlimlər ölkəmizə qarşı deyil. Lakin İranın bəzi dini siyasi idarələri, həmçinin sosial şəbəkələrdəki anti-Azərbaycan qrupları tərəfindən səsləndirilən fikirlər, aparılan təbliğat eyni zamanda təlimlərin keçirildiyi məkan və zaman çərçivələrə bunun əksini sübuta getirir. Əgər sözü gedən təlimlər Azərbaycanla Türkiyənin yaxud Azərbaycan, Türkiyə və Pakistanın birgə keçirdiyi təlimlərə cavabdır. O zaman bu, Ermənistanla və məğlub ölkəni hələ də regionda münaqişə mənbəyi kimi qoruyub saxlamaq niyyəti güdən dairələrlə eyni mövqədən çıxış etmək anlamına gəlir. Azərbaycan müharibədən yenicə çıxmış ölkədir. Revanşist bəyanatlarla və iddialarla qarşı-qarşıyadır. Azərbaycanda yaxud Azərbaycan hərbiçilərinin iştirakı ilə dost, qardaş ölkələrdə keçirilən təlimlərdən də açıq-aşkar görünür ki, bu təlimlərin İran İslam Respublikası ilə yaxından uzağa əlaqəsi yoxdur. Bunu orta səviyyədən aşağı qavramaq imkanı olan istənilən şəxs zaman, məkan amilini nəzərə almaqla və təlimlərin mahiyyətinin gözucu nəzərdən keçirməklə anlaya bilər digər tərəfdən. Əgər İranın bu təlimlərə Azərbaycanın Yoruzqafan yoluna nəzarəti gücləndirilməsinə çılğın emosional reaksiyadırsa, o zaman belə anlaşılır ki, ölkəmiz beynəlxalq səviyyədə tanınmış ərazilərinə rəsmi Bakının icazəsi olmadan yük daşıyan avtomobillərin sürücüləri bu qanunsuz əməllərini rəsmi Tehranın tapşırığı və istəyi ilə həyata keçiriblər. Əks təqdirdə İran hakimiyyəti Azərbaycan tərəfinə qanunun aliliyini beynəlxalq avtomobil yollarından yük daşımaları ilə bağlı müvafiq konvensiyaların tələblərini təmin etdiyinə görə təşəkkürünü bildirməli, qanunsuz əməllərə yol verən vətəndaşlarını cəzalandırmalıydı. Amma biz İranın rəsmi dairələrinin davranışlarında, həmçinin bu ölkənin media resurslarında ölkəmizə qarşı aparılan qərəzli təbliğat kampaniyalarında bunun əksini müşahidə edirik. Bu baxımdan İranın Azərbaycanla həmsərhəd ərazilərdə həyata keçirdiyi hərbi təlimlərə əzələ nümayişindən başqa ad vermək mümkün deyil. Əslində, İranın bu davranışı Azərbaycanda ağlı başında olan mütləq çoxluğu təəccübləndirmir. Ağlı başında olmayanların qafalarındakı boşluqları dolduran sərsəm ideyalar isə sabun köpüyü kimi iğnənin ucuna bəndir. Sudanda hərbi çevrilişə cəhd edilib. Kanal Az xəbər verir ki, bu barədə dövlət televiziyası məlumat yayıb. Hakim dairələri məlumatına görə, paytaxt Xartumda bir qrup hərbiçi hakimiyyəti ələ keçirmək istəyib. Lakin onların qarşısı alınıb. Məlumata görə, hazırda vəziyyət nəzarət altındadır. Qeyd edək ki, idarə etmədə olan hazırki qüvvələr də ilə hakimiyyəti hərbi çevriliş yolu ilə ələ keçirib. 2019-cu ildə hərbiçilər Prezident Ömər Əlbəşiri devirərək hakimiyyəti ələ keçirmişdi. İrandan Azərbaycana qarşı mollaların hücumları aktivləşib, bunun fonunda Azərbaycanla sərhəd boyunca hərbi təlimlər keçirilir. Son günlər müzakirə olunan İranın qonşuluq siyasətinə qeyri-adekvat olan münasibəti suallar yaradır. İranın sərhəd təlimləri nəyə hesablanıb? İranda mollaların hücuma keçməsi nədən qaynaqlanır? Azərbaycanda ruhani camiyəsi niyə susur? İran hərbi təlimlərlə bağlı Azərbaycana məlumat versə də, bunun Azərbaycana qarşı olmadığını dilə gətirsə də, Bakıya qarşı topikün hücum fonunda heç də inandırıcı deyil. No description available. Axı bir neçə gün öncə Bakıda Azərbaycan-Türkiyə, Azərbaycan-Türkiyə-Pakistan hərbi təlimləri keçirildi və bu təlimlərin üçüncü ölkələrə qarşı yönəlmədiyi məlumdur. Təlimlərin heç bir ölkə ilə sərhəddə keçirilməməsi də bunu sübut edir. Amma İranın Azərbaycanla sərhəddə keçirdiyi təlimlər suallar yaradır. Bu təlimlərin keçirilməsində məqsəd nədir? İran kimə əzələ nümayiş etdirir?
Niyə bu təlimlər məhz indi keçirilir? Bu, Azərbaycan və Türkiyənin birgə keçirdiyi təlimlərə cavabdır. Yoxsa Azərbaycanın Gürüskafan yoluna nəzarəti gücləndirməsinə əsəbi reaksiyadır. İranın Xankəndiyə yük daşıması Ermənistana və Qarabağdakı separatçı rejimə dəstəyi bəlli faktdır. Azərbaycan dəfələrlə xəbərdarlıq etsə də, Tehran bu əməlindən çəkinmədi. Nəticədə, Bakı-Gürüskafan yolunun öz suveren ərazisinə düşən hissəsində nəzarəti gücləndirdi. Görünür, Azərbaycanın haqlı addımı İranı qıcıqlandırıb. Bununla yanaşı, Türkiyə-Azərbaycan təlimləri də qonşu İranda isteriya ilə qarşılandı. Bunların fonunda İranın sərhəd istiqamətində keçirdiyi təlimlərin Azərbaycana qarşı əzələt nümayişi olduğunu deyə bilərik. Bəs İran-Azərbaycan torpaqları işğal altında olan illərdə çox vurğuladığı müsəlman həmrəyliyi İslam təəssübkeşliyini rəhbər tutaraq bu əzələ nümayişini niyə Ermənistana qarşı etməyib? Cavab bəllidir. İrandan Azərbaycanın işğal altında olan ərazilərindən gedən narkotrafik maraqları buna mane olub. İranın keçirdiyi hazırki təlimlərin Ermənistanla sərhədi əhatə etməməsi də suallar yaradır. Görünür, İranda Ermənistanın xüsusi rəğbəti ilə seçilən hakimiyyət dairələri buna imkan vermir. Proseslər göstərir ki, bu təlimlər qeyri-dost addımdır. Burada heç bir xoş niyyətdən söhbət gedə bilməz. Bunun fonunda Xamneyinin nümayəndəsi Seyid Həsən Amininin Azərbaycana qarşı absurd ittihamlarla hücuma keçməsi də təsadüfi deyil. Amili Azərbaycanı açıq mətlə təhdid edir. Onun Azərbaycan xalqını daim düşmən gözündə görməsinin də bu təhdiddə payı var, amma göstərişin yuxarıdan verildiyi şübhəsizdir. İran bu addımları ilə Azərbaycana qarşı qeyri-dost münasibət sərgiləyir və bu nə İslam həmrəyliyinə, nə də qonşuluq siyasətinə adekvat deyil. No description avayla bilib. Adekvat olmayan məsələlərdən biri də Azərbaycanda ruhanilərin səssizliyidir. Nə Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyx Allahşükür Paşazadə, nə də onun rəhbərliyi altında olan hansısa din xadimi amili kimi din pərdəsi altında gizlənmiş şarlatanların ölkəmizə hücumuna, nə də İranın ölkəmizə qarşı təhdidlərinə heç bir reaksiya verməyib. Niyə susurlar, nədən çəkinirlər? Xamneyinin fitvası ilə Qarabağı azad etdiyimi iddia edən Şuşada Ocaq Nejadın ətəyində namaz qılan şeyh niyə yoxa çıxıb? Necə şeyhdir ki, təmsil etdiyi xalq başqa ölkənin şarlatan mollaları tərəfindən təhqir edilir, o isə susur. Yoxsa aslı olduğu nələrsə var. Xamneyinin fitvasını Azərbaycan əskərinin qanından, canından yüksək tutan şeyhin indi susması şübhələrə yol açır. Bütün xalq ondan və ruhanilərdən cavab verməyi gözləyir. Azərbaycan və Türkiyə Naxçıvanda Sarsılmaz Qardaşlıq 2021 təliminə start verdi. Təlim iki ölkə arasında imzalanmış hərbi əməkdaşlıq sazişinə əsas keçirilir, lakin özündə konkret mesajları da ehtiva edir. Birincisi, İran Cufaslan Düzmuğan istiqamətində təlimlər keçir. Türkiyə Naxçıvanda bu təlimlərə başlamaqla əvvəllər olduğu kimi, indi də Tehrana Azərbaycana qarşı təhdidin ona qarşı təhdid olduğunun mesajını verir. Dünən gecə saatlarında Türkiyə PUA-larının İranla sərhəddə kəşfiyyat uçuşları həyata keçirdiyinə dair məlumatlar da yayılmışdı. İkincisi, İranın Arazboy təlimlərinə mesaj ilə Araz çayının üzərindən verilir. Sarsılmaz Qardaşlıq 2021 təlimi çərçivəsində bayraq dəyişmə mərasimi Araz çayı üzərindəki Ümid Körpüsündə keçirilib.